platformasında bu mövzuya toxunmağını təqdirəlayiq hesab edirəm. Çünki həqiqətən də informasiya müharibəsi dünyadakı bütün mövcud münaqişələrdə tərəflər arasında əsas mübarizə predmeti sayılır. Çünki meydanda hərbi əməliyyatlar getməklə bərabər ölkələr arasında, cəmiyyətlər arasında informasiya müharibəsi, psixoloji müharibə deyək, hər zaman paralel şəkildə aparılır. Azərbaycanın da Mən də yerdim ki, son bir neçə il ərzində informasiya savaşında Ermənistanə qarşı çox böyük, ciddi zərbələr endirə bilib informasiya savaşında. Mən xatırladıram 2016-cı ilin aprel hadisələrində biz Azərbaycan tərəfində müəyyən boşluqlar oldu. Bənzər könüllülər, sivil vətəndaşlar, xüsusən də cəbhə bölgəsinə yaxın ərazilərdə yaşayan yerli sakinlər. Mən deyərdim ki, xoş niyyətlə də olsa, hərbi kolonunun keçmə trayektoriyasını çəkib paylaşırdılar. Bu da düşmənin əlinə əlavə sübutlar, dəlillər verdi. Amma ondan sonra Azərbaycan dövləti bu məsələni mərkəzləşdirilmiş şəkildə idarə etməyə başladı və Bunun ardınca biz həqiqətən gördük ki, Azərbaycan informasiya savaşında çox ciddi addımlar atmaktadır və 44 günlük Qarabağ savaşında da biz bunu gördük. Azərbaycanda 7-dən 77-yə qədər sosial şəbəkə istifadəçiləri, hər kəs, mətbuat olsun, elektron mətbuat, televiziyalar, xəbər saytları məlk, rəsmi məlumatlara istinad eləməyə başladılar və həqiqətən də o muharibənin gedişində informasiya savaşının qaydalarına tam ciddi əməl etdilər. Burda televiziyalarla, ənənəvi belə deyək, ənənəvi media ilə yanaşı, qeyri-hökumət təşkilatları, gənclər təşkilatları, ictimai-siyasi fəallar da xüsusi aktivlik nümayiş etdirdilər və ə, 44 günlük savaşda Azərbaycan təkcə meydanda, sahədə ə, qələbə qazanmadı, həm də informasiya savaşında böyük uğurlar əldə etdi bu təkcə sosial şəbəkələrdə deyil beynəlxalq mediaya, beynəlxalq mətbuata, dünya televiziyalarına, dünya qəzetlərinə, xəbər agentliklərinə çıxış və Azərbaycan həqiqətlərinin doğru-düz çatdırılma məsələsində də öz əksini göstərdi. İç növbədə cənab prezident bir nümunə göstərdi. 44 günlük savaşda ölkə başçısı, ali başkomandan cənab İlham Əliyev təqribən 50-yə yaxın müsahibələr verdi. Demək olar ki, hər gün dünya mətbuatına, dünya televiziyalarına müsahibələr verdi, ən kritik suallara belə açıq şəkildə cavablar verdi və Azərbaycanın haqlı mövqeyini dünya iqtisadiyyatının diqqətininə çatdırırdı. Ayrı-ayrı gənclər təşkilatları, ayrı-ayrı jurnalistlərimiz, gənc fəallar, gənc liderlər də bu məsələdə çox böyük aktivlik nümayiş etdirdilər. Biz də bir vətəndaş cəmiyyətinin üzvləri olaraq bu sahədə öz töhvəmizi verməyə çalışırdıq və 44 günlük müharibədən sonra tərəflər arasında müqavilə başlansa da Azərbaycanın bu informasiya savaşındakı təcrübəsi bu gün davam eləməkdədir və bu 6 ay ərzində bilirsiniz ki Ə, hərbi əməliyyatlar baş verməsə də tərəflər arasında bir psixoloji müharibə, informasiya savaşı davam edir. Ermənistan tərəfinin əsas arqumentləri nədən ibarətdir? Bilirsiniz ki, bu gün Ermənistan cəmiyyətində belə deyək, onların hərbi əsir adlandırdığı əslində ə, Azərbaycana qarşı ə, tərbiyə diversiya ə, törətməyə cəhd edən terrorçular var ki, onların sayı təqribən 50-60 nəfərdir ki, Azərbaycan tərəfində saxlanılır. Onlar dekabr ayında artıq 10 noyabr müqaviləsi imzalandıqdan sonra Azərbaycan ərazi bütövlüyünü pozaraq hərbi mövqelərimizə qarşı hücuma keçiblər, bir neçə hərbi qulluqçunu ə, qətlə yetirdilər və onlar Azərbaycan məhkəmələri qarşısında, Azərbaycan qanunları qarşısında cəza fercilərə bir terrorçu olaraq. Ermənistan bu məsələyə də üzərində bir informasiya savaşı qurub Azərbaycana qarşı, beynəlxalq təşkilatlarda bu məsələni rəsmi başçının ümumiyyətlə Azərbaycan əleyhinə istifadə elməyə çalışır. Hətta Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasında bu məsələ ilə bağlı Azərbaycana hücumlar təşkil edildi. Azərbaycanın əks hücumun ədən ibarətdir. Minalanmış ərazilərin xəritəsi. Bu çox əhəmiyyətlidir. Əslində istər Cenevrə konvensiyası olsun, ona əlavə olan protokollar və digər beynəlxalq qanunvericiliyə görə hərbi əməliyyatlar zamanı dinc əhalinin yaşadığı, hərəkət elədiyi yerlərdə minaların yerləşdirilməsi bu müharibə cinayəti sayılır ki, bunu Ermənistan 30 ildir həyata keçirib və bu azad edilmiş ərazilərdə Anama agentliyinin də verdiyi məlumata görə 100 minlərlə 100 minə yaxın partlanmamış mina var ki, son 6 ay ərzində Azərbaycan dövləti bu məsələ ilə bağlı məşğul olur. Türkiyədən və digər ölkələrdən mütəxəssislər və xüsusi texnika cəlb edilib. Təəssüflər olsun ki, 30-a yaxın hadisə baş verdi və 50-yə yaxın hərbi ciy və mülki vətəndaşımız vətəndaşımız həla, həyatını itirdi, həlak oldu. Bu məsələni də Azərbaycan beynəlxalq təşkilatlar qarşısında qaldırır. Hələ də rəsmi Yerevan bu minalanmış ərazilərin xəritəsini Azərbaycana verməkdən imtina edir. Yəni bu tərəflər arasında bir informasiya savaşı davam edir. Mən düşünürəm ki, Azərbaycan elə bir mürəkkəb geosiyasi coğrafiyada yerləşir ki, nə qədər ki Ermənistanla biz qonşuyuq və elə həmişə də qonşu olacağıq. Ermənistan Azərbaycana qarşı bu iddialarını, itamlarını ə durdurmayacaq, vas keçməyəcək. 106 il bundan baş, əvvəl baş vermiş, 1915-ci də baş vermiş hansısa bir hadisələri hələ də Türkiyəyə qarşı şantaj sözdə erməni soyqırımı adı altında şantaj predmetinə çevirən bir ölkə, bir toplum. Təbii ki, 6 ay keçib, nəinki 6 ay, 6 il, 60 ildə keçsə belə bu Qaraqabağla bağlı Azərbaycanın qarşı ə, belə deyə psixoloji informasiya müharibəsi davam edəcək. Ona görə biz hərmişə hazır olmalıyıq. Bu məsələdə cəmiyyətimiz bir olmalı, ayıq-sayıq olmalı, gənclərimiz, gənclər təşkilatlarımız ə, bu məsələdə ə, durmadan iştirak etməlidir və fəaliyyət göstərməlidir. Elə ə, fikir platforması da və bu platformanın yaranması da əslində çox əhəmilidir ki, Azərbaycanda bir yeganə yekdil bir fikrin formalaşması və Azərbaycan cəmiyyətinə təqdim edilmə olunması baxımından bu fikir platformasında çox əhəmiyyətli hesab edirəm və bu platformanı həyata keçirən islahçı gənclər birliyinin də bütün üzvlərini mən əslində elə 44 günlük müharibə dövründə və ondan sonrakı o dövrdə informasiya müharibəsinin əsas favoritlərindən hesab edirəm. Bəli, Twitter platforması əslində Azərbaycanda hələ yeni-yeni istifadə olunmağa başlayır. Mən çox istərdim ki, Azərbaycanlı gənclərimiz, xüsusən də xarici dilləri bilən, beynəlxalq əlaqələri olan gənclərimiz Twitter Twitter platformasında daha fəal olsunlar. Çünki Facebook-dan fərqli olaraq Twitter daha beyin mərkəzlərinin xüsusən də dünya siyasətçilərinin, diplomatların, jurnalistlərin toplaşdığı bir məkandır və bir neçə gün bundan əvvəl sizin də qeyd etdiyiniz kimi bir saatda bir fikir paylaşdım. Yəni burada bir sens sensasiyon xarakterli bir məsələ də yoxdur. Bu Azərbaycan dövlətinin və onun başlığı cənab prezidentin hər zaman təkrar təkrar bildirdiyi bir fikirdi ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa eləyib. 44 günlük müharibənin yekununda imzalanan 10 Noyabr üçtərəfli müqaviləsində də bu öz əksini tapıb və Qarağoğlunun bütün ərazilərində, rayon və şəhərlərində, kəndlərində şənli Azərbaycan bayrağı dalğalanacaq. Azərbaycan ordusu regionun bütün ərazilərinə tam nəzarət eləyəcək. Yəni Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində. Və bununla bağlı bir fikir səsləndirdim Twitterdə, ingiliscəndəki. İyun ayında Xankəndi tamamilə Azərbaycan ordusunun nəzarət altında keçəcək. Bu əslində həm gözlənilən, həm də gözlənilməyən bir reaksiya doğurdu Ermənistan cəmiyyətində. Nəyə görə? Gözlənilən. Çünki bilisiz, 44 günlük savaşda biz nəyin şahid olduq. Erməni cəmiyyəti, Erməni toplumu ə tamamilə yalan 180 dərəcə həqiqətə 180 dərəcə zidd olan informasiyalar informasiyalarla əhatə olunmuşdu. Biz təsəvvür eləyin 27 sentyabrdan başlayaraq demək olar ki, hər gün ali başkomandanımız cənab İlham Əliyev yeni-yeni kəndlərin, rayonların, şəhərlərin azad olması ilə bağlı o açır şəkildə televiziya ekranlarından və sosial şəbəkələrdən xalqa məlumat verirdi. Bunun əksini biz erməni mətbuatında görürdük. Onlar bəzən bizi guya öz aləmlərində gülürdülər, yalan informasiyalar olduğunu bildirirdilər və nəticədə artıq erməni hərbi-siyasi rəhbərliyi bildirəndə ki, Şuşa ətrafı kəndlərdə, meşəlik ərazilərdə aktiv hərbi əməliyyatlar gedir. Erməni cəmiyyəti bir şokdan ayıldı. Necə yəni Azərbaycan ordusu artıq Şuşa ətrafına gəlibmi, yəni? bəs bizi aldadırdı siz deyirdiz sadəcə taktiki geri çəkilmələrdi yəni bu şok erməni cəmiyyətinə ermənistandakı insanlara və erməni diasporasına elə bir dərs verdi ki onlar artıq öz ölkəsinin hökumətinə öz dövlətinə mediasına inanmır əksinə Azərbaycan dövlətinin verdiyi açıqlamalara Azərbaycan mətbuatına sosial şəbəkələrdə azərbaycanlı fəalların fikirlərinə daha çox önəm verirlər və ciddi alırlar bu baxımdan mənim ıı, İşte bizim üçün sensasiyon görünməyən Xankəndi Azərbaycan ordusunun nəzarəti altına keçəcək fikri Ermənistan cəmiyyətində bir ajitasiyaya səbəb oldu ki onlar və xüsusən də mən iyun ayını göstərməyim bilirsiz ki, iyun ayının 20-sində Ermənistanda növbətənkən parlamento seçkiləri keçiriləcək və Nikol Paşinyana qarşı böyük bir müxalif düşərgə mübarizə aparır. Bu baxımdan müxtəlif müzakirələrə səbəb oldu. Ermənistanda demək olar ki, bütün siyasətçilər, jurnalistlər, bloqerlər, sosial şəbəkə istifadəçiləri bu ilə bu məsələ üzərində ə müzakirə aparmağa başladılar, qarşılıqlı ittihamlar oldu. Düzdür, mənim də ünvanıma, Azərbaycanın da ünvanına bəzi ittihamlar səsləndi. Amma burada bir həqiqət var ki, onlar həqiqətdən qorxurlar. Onlar 44 günlük savaşda üzləşdiyi situasiyanın Xan kəndi və digər bölgələrdə də baş verəcəyindən qorxurlar. Əhaləbi ki, burada bir ə, belə deyək, sensasiyon, bir qeyri-adi bir hal da yoxdur. O, Noyabr müqaviləsində açıq şəkildə bildirilik Azərbaycan ərazisi bütövlüyü təmin olunacaq və üçtərəfli müqavilənin əsas iştirakçılarından olan Rusiya Federasiyası və onun prezidenti Vladimir Putin də dəfələrlə bildirib ki, Rusiya Federasiyası Azərbaycan Respublikasının ərazi bütövlüyünü tanıyır. Sadəcə münaqişə təzə bitdiyi üçün iki bir-birinə qarşı olan, düşmən olan icmaların xalqların birlikdə yaşayışını təmin etmək üçün rus sülh məramlıları məs Azərbaycanın dəvəti ilə rus rus sülh məramlıları regiona gəliblər. Onlar müəyyən müddətlik, indi birinci mərhələdə 5 illik, daha sonra tərəflərdən asıldı. Biz icazə versək, razı olsaq qala bilərlər, razı olmasaq tərk edəcəklər və onların tərk edəcəyi təqdirdə ə indi 4 il yarım qalır də belədir. 4 il yarımdan sonra Azərbaycan tərəfi bildirsə ki, biz Qarabağda rus sülh məramlarının yerləşməsinə lüzum görmürük, razı deyilik. O zaman onlar tərk eləyəcəyə bu 10 noyabr müqaviləsinin şərtlərində öz əksini tapıb. O zaman təbii ki, Xan kəndi və Qarabağın digər bölgələri ağdərə olsun, əskərə olsun, əskərən olsun, xocavənd olsun, xocalı olsun, Azərbaycan ordusunun nəzarət altına keçəcək. Çünki artıq həmin ərazilərdə erməni silahlı birləşmələri, ümumiyyətlə əlində silah tutan hər hansı bir erməni vətəndaş qalmıyor. Onlar tərk eliyiblər və orada ancaq erməni mülki əhali qalıb ki, onlar da Azərbaycan Respublikasının vətəndaşı olanlar qalıblar və biz də erməni vətəndaşlarımızın Qarabağda yaşamasına, ümumiyyətlə Azərbaycanın digər ərazilərində yaşamasına etiraz eləmirik. Biz multikultural bir ölkəyik. Elə Azərbaycan Bakı daxil olmaqla Azərbaycanın müxtəlif şəhər və rayonlarında 40 minə yaxın erməni yaşayır. Heç bir bu problemləri də yoxdur. Bu baxımdan ermənlərin nəyə görə məsbub xəbəri böyle bir təşvişlə qarşılamaq qarşılaması həm də ıı, seçkilərlə bağlıdır ki onlar hər şey gözləyirlər ki hər şey vəziyyət dəyişə bilər. Həm də düşünürəm ki, bu da Azərbaycan tərəfindən bir informasiya savaşının bir tərkib hissəsidir. Biz zaman-zaman bu ə, həqiqətləri, bu gerçəklikləri açıq şəkildə ə, düşmən ə, ölkənin, düşmən cəmiyyətinin, ümumiyyətlə ermənlərin üzünə çırpmalıyıq. Onlar həqiqətə artıq alışmalıdırlar tədricən. Çünki fərqi yoxdur. Bu ilin iyun ayında Xankəndi Azərbaycan ərazisinə nəzarətinə keçəcək. Avqustda, sentyabrda, gələnin yanvarında bu nəzəmandsa baş verəcək. İndi dan alışmalıdır Ermənilər. Buna və düşünürəm ki, bu kimi məlumatları, informasiya savaşının tərkib hissəsi olan bu cür psixoloji həmlələri zaman-zaman etmək lazımdır Twitterdə. Ona görə çox istərdim ki, gənclərimiz, ictimai-siyasi fəallarımız, gənclər təşkilatlarımız Twitterdə daha çox aktiv olsunlar, fəal olsunlar. 10 Noyabrdan sonra Rus sülh nümayəndələrinin bölgəyə yerləşməsindən sonra demək olar ki, hər gün, hər həftə Azərbaycanın gündəmindədir siz təbii ki hər bir vətənnini, dövlətini sevən, milli maraqlarımızı qoruyan hər bir azərbaycanlı heç vaxt istəmənsə ki, Azərbaycan əskası ərazisində xarici ölkələrin silahlı birləşməsi olsun. Təbii ki, dost qardaş Türkiyə Respublikasına çıxmaq şərtilə, çünki tarixən də, bu gündə Türkiyə bizə hər zaman xilasçı rolunu oynayıb və rus sülh məramlarının bölgədə yerləşməsi təbii ki, bizim də Azərbaycanın da ürəncə deyil, amma günün bir zəruri bir şərtidir, tələbidir ki, onlar bölgədə hələ ki olmalıdırlar. Məsələnin digər tərəfi və cəmiyyətimizi, xalqımızı narahat edən tərəf ıı, Rus sülh məramlarının zaman-zaman mandatını aşmağa, səlahiyyətlərinə aşma və sayının çoxalması ilə bağlı gələn məlumatlardır. Çünki bilirsiniz, 10 Noyabr müqaviləsinə görə Qarabağda 1960 nəfərlik Rus sülh məramları yerləşməli idi və zaman-zaman bu rəqəmin 5000-ə, 6000-ə çıxdığı ilə bağlı xəbərlər dolaşmaqdadır. Ca onlara yardım edən həkim və belə deyək də sosial heyət adı altında artıq 5-6 min rus sülh məramlıları adı altında bir kontingentin Qarabağda yerləşdirilməsi, orada əlavə hərbi şəhərciklər tikmək, xəstəxanalar, mobil klinikalar tikmək bu kimi addımları görük və bir neçə həftə bundan əvvəl Rusiya Müdafiə Nazirinin də bölgəyə bir səfəri öz torpağı kimi səfər etməsi təbii ki Azərbaycanı narahat eləyir və digər məlumatlar da var. Orda indi üzümüzə gələn günlərdə 9 mayda orada hərbi barad keçiriləcək. Bu kimi məsələ təbii ki bizi narahat eləyir. Çünki ora bizim ərazimizdir və biz ora rus sülh məramlanını dəvət eləmişik ki bölgeyə nəzarətə həyata keçirsinlər, atəşkəsə əməl edilməsinə ə, nəzarət etsinlər, digər məsələləri. Yəni belə qısası desəm, öz evlərindəki kimi hiss eləməsinlər. Bura Azərbaycandır, bura bizim torpağımızdır. İndi bu məsələ ilə bağlı bilirsiz, çox emosional davranmağın da tərəfdarı deyiləm. Çünki rus sühməramlarının hələ ki bölgədə olması bizim də xeyrimizədir çünki bu həm də ermənlər üçün də bir barierdir, sədddir onların hər hansı bir diversiyon hərəkətlərinə qarşı. Çünki xatırlısa bir neçə həftə bundan əvvəl bir qrup ə, sərxoş halda olan erməni hərbi qulluqçuları Azərbaycan hərbi mövqelərinə atəş açdılar və məsəl rus sühməramlarının məsələyə müdaxiləsindən sonra ə məsələ yatırıldı. Hələ ki düşünürəm ki ara sakitləşənə qədər Rus və məlamların orada olması zərurətdir. Hələ bizim 4 il yarım vaxtımız var. Biz bir qədər ə, səbirli yanaşmalıyıq, emosiyaları kənara qoymalıyıq, amma eyni zamanda bölgədə vəziyyətə ə, ciddi şəkildə nəzarət etməli, diqqətli saxlamalıyıq və zaman-zaman Rus söməralarının öz səlahiyyətlərini aşan hərəkətləri ilə bağlı Rusiya Federasiyasına rəsmi şəkildə Azərbaycan dövləti etirazını bildirməlidir, cəmiyyət olaraq, xalq olaraq bununla bağlı öz səsimizi qaldırmalıyıq, bu məsələni gündəmdən düşməyə qoymamalıyıq, yerə gəlsə, sosial şəbəkələrdə bu ilə bağlı kampaniyalar aparmalıyıq, Rusiyanın Azərbaycandakı səfərliyi qarşısında etirazlarımız da olmalıdır, xarici mətbuatda elə Rusiya mətbuatında bu məsələ ilə bağlı Azərbaycanın haqlı narahatlığını ifadə etməli Amma yəni bir şeydə nəzərə almalıyıq ki, biz də o müqaviləyə imza atmışıq və 4 il yarım müddət var. O müddətə qədər hələ ki, Rus sülh məramalları orada qalmalıdır. Mən çox istərdim ki, bu müqavilənin şərtlərini pozan tərəf Azərbaycan olmasın. Ya Ermənistan olsun, ya Rusiya ki, bu da bizim əlimizə əlavə bir ə, güc vermiş olsun ki, biz bu müqavilənin şərtlərinin sonuna qədər sadiq yox, qarşı tərəf Ermənistan və ya onu ə, belə deyə digər Rusiya tərəfi bu müqavilənin şərtlərini pozsa, Azərbaycan öz suveren hüququndan istifadə elərək və təbii ki, dost qardaş ölkələrin yaxından dəstəyi ilə öz ərazi bütövlüyünü, sərhədlərinin toxulmazlığını qorumağa və orada istənil rus sükməramları olsun, rus ordusu olsun, Ermənistanın hərbi diversiya qrupu olsun, onları sərhədlərindən kənara çıxarmaq bu bizim suveren hüququmuz və bu hüquqdan istifadə edəcəyik. Bəli, elə yenə informasiya savaşı ıı, mövzusuna gəlmək istəyirəm. Burda, yəni indi biz tənqid inkişafa götürür cəmiyyəti, yəni tənqid eləməliyik. Bizim boşluqlarımız nədən ibarətdir? Biz təəssüflər olsun ki, Azərbaycanın dövlət gənclər siyasətinin həyata keçirilməsində əninə Kənbol bələdiyyə yararlanan və adı böyük bir gənclər təşkilatları olan Gənclər Birliyi olan xeyli sayda təşkilatlar, qurumlar, ictimai birliklər var ki, onlara zaman-zaman dövlət büdcəsindən xeyriyyəli miqdarda vəsaitlər ayrılıb müəyyən layihələr, ə, qrantlar şəklində. Onları biz görmədik səhnədə. Nə ə ictimai birliklər, nə təşkilatlar. Bu informasiya savaşında bütün məsuliyyət mən açıq şəkildə bildirmək istəyirəm, cənab prezident Ali Başkomandan İlham Əliyevin çiyinlərində oldu və ı, bəzi rəsmi şəxslər və ictimai-siyasi sahədə fəal olan ayrı-ayrı fərdlərin mən deyərdim. Bunların da əksəriyyəti gənclər idi. Onların çiyinlərində aparıldı bu informasiya savaşı. Və haqlı olaraq bir sual ortaya çıxır. İllərdir dövlət gənclər siyasətini nən bəhrələnən, dövlətin yaratdığı inzibati və maliyyə resurslarından bəhrələnən, özlərinə bahalı ofislər tutan, geniş imkanlara sahib o gənclər təşkilatları harda idi? Çünki o o gənclər birliyi o gənclər hardaydı? Yəni bunu ə, açıq şəkildə sizin tribunadan bildirmək istəyirəm ki, hər il 2 fevral günündə ə, prezidentin ə, təyin elədiyi gənclər mükafatını alan gənclərimiz hardaydı? Yox oldular onlar. Nə 44 günlük savaş günlərində yox idi, nə bu gün yoxdular. Sanki bir rahatçılıq var idi. Həmmə rahat idi ki, ölkə başçısı cənab İlham Əliyev bizim əvəzimizə bütün bu işləri aparır, bizə ehtiyac yoxdur. Əslində elə deyil. Biz cənab prezidentin o siyasətinin ətrafında sıx birləşməli və ona dəstək olmalıdır. Çünki cənab prezident həm ölkənin ali baş komandanı da hərbi əməliyyatlara birbaşa nəzarət edən, idarə edən bir hərbi sərkərdə olaraq, həm prezident olaraq daxildə vəziyyətə nəzarət edən, xarici əlaqələr, xarici ölkə liderləri ilə danışıqlar aparan, beynəlxalq mətbuata müsahibələr verən bir şəxs kimi bütün yükü ölkə başçısının üzərinə atmaq olmaz hanı bizim gənclər təşkilatımız, hanı bizim qeyri hökumət təşkilatlarımız, hanı bizim o dövlət büdcəsindən türlü miqdarda ıı, dəstək alan yoxdur. Nə 44 günlü müharibədə, çünki 44 günlü müharibə Azərbaycan tarixinin ən şanlı bir səhifəsidir. Yəni bütün var gücümüzü orada göstərməli idi. Hər bir fərd, hər bir təşkilat, hər bir dövlət qurumu edə biləcəyi ən ən güclü fəaliyyəti göstərməli idi və göstərdi də. Amma biz təəssüflər olsun ki, o gənclər təşkilatlarını, o gənclər hərəkətlarını, birliklərə, yerhökmət təşkilatlarını görmədik ayrı ayrı fərdləri gördük ki, onlar gecə gündüz xarici təşkilat xarici mediaya, istər televiziyalara, qardaş türkə televiziyalarına, digər xarici mətbuatda çıxışlar eləyirdilər, aksiyalar eləyirdilər, onlayn konfranslar eləyirdilər Azərbaycan həqiqətlərini yaymaqla. Amma bu gün də o bir arxayənçılıq var. Bu gün də baxırıq ki, bahalı-bahalı ofislərdə oturan, özləri üçün əlavə şəraitlər yaradan gənclərimiz, gənclər təşkilatlarımız bu gün çox passivdirlər. Sanki nə isə gözləyirlər amma yenə ümid edirəm ki fəal gənclər təşkilatlarımız da var, fəal gənclərimiz də var, vətəndaş cəmiyyətinin üzvləri var, amma bundan sonra daha fəal olsaq məncə yaxşı olar.